Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız siyasi şərhçi Elxan Şahinoğlu. Elxan bəy, xoş gəlmişsiniz. Studiyamıza salamlayırıq sizi. Elxan bəylə, biz Dağlıq Qarabağ münaqişəsi ətrafında aparılan danışıqlar barəsində danışacağıq. Son Sankt-Peterburq görüşündən sonra verilən bəyanatlar müzakirə mövzumuzdur. Sankt-Peterburq görüşü, belə deyək, Azərbaycan hakimiyyətindən belə bir bəyanat verildi ki, Rusiya prezidentinin rəhbərliyi altında keçirilib. Əslində, bilmirik, bu təhrifdir, yoxsa təhrif deyil, vasitəçiliyi kimi gözləyirdik biz bunu. Nə gözləyirdik Sankt-Peterburq görüşündə və nəticə sizi qane etdi mi? Mən elə əvvəlcədən də proqnozlaşdırırdım ki, bu görüşdən ciddi bir nəticə çıxmayacaq. Niyə? Çünki Aprel döyüşlərindən sonra belə bir gözlənti var idi ki, halbuki mən həmin gözləntidə paylaşmadım, sanki böyük dövlətlər, hətta Rusiya, Ermənistana hakimiyyətinə təsir və təzyiq edəcəklər ki, Ermənistan Dağlıq Qarabağ ətrafındakı bir neçə rayonun boşaldılmasını sürətləndirir. Amma belə bir təzyiqi biz müşahidə etmədik. Viyana görüşü oldu əvvəlcə may ayının əvvəllərində, orada bir ciddi nəticə olmadı və bu iki ayda ki, aprel ayından keçən iki ayda da danışıqlarda ciddi bir irəliləyiş olmadı. İşartı olmadı ki, Ermənistana təzyiq var. Və fikir verin, Sankt-Peterburq görüşündən bir saat əvvəl Rusiya prezidenti Vladimir Putin mətbuat katibi Dmitri Peskov nə dedi? Dedi ki, danışıqların əsas məqsədi atəşkəsin belə deyək də sığorta altına alınmasıdır. Elə ondan artıq biz anlamalıydık ki, prezidentlərin görüşündə danışıqlarında rayonların boşaldılması, işğala son qoyulması mövzusu ətrafında müzakirə olmayacaq. Əsas məsələlər nədir? Atəşkəsin qorunması, uzun ömürlü olması, Peskovun dediyi kimi sığortalanması. Yəni, status quo-nun saxlanılması. Bəli, bəli, tamamilə haqlısınız Kamran bəy. Yəni, əsas status quo-nun saxlanması, status quo da nə deməkdir? İşğalın davamı deməkdir. Bu da Ermənistanın maraqlarına xidmət edir. Bu baxımdan Sankt-Peterburq görüşündən ciddi bir nəticə çıxmadı. Ancaq bundan sonra Novruz Məmmədovun, Prezident Administrasiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin rəhbəri Novruz Məmmədovun bəyanatı oldu və bir növ bir ümid verici bir çıxış elədi. Ancaq bu bəyanatı sonradan digər iki ölkə tərəfindən təkzib olundu. Söhbət 5+2 formatından gedirdi. Novruz Məmmədov dedi ki, əvvəlcə 5 rayonun qaytarılması müzakirə mövzusu olub, daha sonra Laçın koridoru, Laçın dəhlizi və Kəlbəcər rayonun qaytarılması, daha sonra Dağlıq Qarabağın statusunun müəyyənləşdirilməsi məsələsi. Amma bunu hər iki tərəf, Ermənistan və Rusiya tərəfi təkzib etdi. Bu nə demək idi? Haqlısınız. Novruz Məmmədov həmin açıqlamanı verən kimi mən dərhal qarşılıqlı bir açıqlama verdim. Statusda yazdım ki, əslində mənim də şübhə edirdim ki, danışıqlar məhz rayonların boşaldılması ətrafında, yəni mərhəli həll planı ətrafında gedir. Əlbəttə, bu bizim üçün ideal variantdır ki, danışıqlar mərhəli həll planı ətrafında geçsin, əvvəlcə işğalçılar Dağlıq Qarabağ ətrafındakı rayonları boşaltsın, azərbaycanlılar geri qayıtsın və bundan sonra məhz azərbaycanlılar və ermənilər oturub status məsələlərini özləri müzakirə etsin. Bu niyə alınmırdı indiyənə qədər? Çünki erməni tərəfi arabanı atdan qabağa qoyurdular və deyirlər, yox, biz bilməliyik ki, referendum tarixi nə zaman olacaq? Bu da danışıqların üstünə xətt çəkilməsinə gətirib çağırırdı. Novruz Məmmədov, bəli, optimist açıqlama verdi və dərhal da sensasiya yaratdı. Mən dərhal da statusda yazdım, saytlərə və qəzətlərə də açıqlama verdim. Mən şübhə edirəm. Bəli, Ermənistan bunu təkzib etməsi, tutaq ki, anlaşılandı ki, Ermənistan işğalçı dövlətdir. Amma Rusiya bunu təkzib edici. Bu deməkdir ki, həqiqətən danışıqlarda başqa məsələlərdən danışır. Çünki Rusiyanın Xarici İşlər Nazirinin mətbuat katibi Mariya Zaxarova açıq aşkar Novruz Məmmədovun adını çəkmədən dedi ki, bu interpretasiyalar yanlışdır. Yəni, bu insanlara, cəmiyyətə belə optimizm, dırnağası optimizm əhval-ruhiyyəsində köklənmək yanlış belə deyə, nəticələrə gətirib çıxara bilər. Çünki bir müddət keçəcək, Sankt-Peterburq görüşü unudulacaq və cəmiyyətimiz də soruşa bilər. Bəs deyirdiniz ki, 5 rayonun boşaldılması ətrafında gəlir. Niyə bəs bu proses başlamır? Yəni, başa düşürəm, informasiya müharibəsinin elementləri də var. Azərbaycan da məcburdur, necə ki, Ermənistan bizə qarşı informasiya müharibəsi aparır, biz də informasiya müharibəsi aparaq. Bunu da ardasa Novruz Məmmədovun açıqlaması, mən informasiya müharibəsinin tərkib elementi kimi dəyərləndirə bilərəm. Məqsəd nə ola bilər ki, bu cür açıqlama verməklə Ermənistanı məcbur etmək ki, hansısa bir açıqlama versinlər, təkzib versinlər ki, güya torpaqları boşaltmaq kimi niyyətlər yoxdur. Amma axı, üçüncü tərəf də var, Rusiya da var, Rusiya da iştirak edir görüşdə, Rusiya da təkzib edir axı, belə bir hadisə baş verməyir. Ona görə mən şübhələrimdə də haqlı çıxdım, yəni böyük ehtimalı yenə də o fikrimdə qalıram ki, bu danışıqlarda, predmetli danışıqlar olmayıb.
Düzdür, dövlət başçısı İlham Əliyev sonrakı açıqlamalarında qeyd etdi ki, biz mərhələ hər planına kənara çıxmayacağıq. Belə orada Putin özünə də dedi, iki fikir söylədi ki, birinci tələbimiz odur ki, işğalcı qoşunlar Azərbaycan torpaqlarını tərk etsin, ikinci də torpaqlarımız ümumiyyətlə boşaldılsın. Bu, İlham Əliyevin səsləndirdiyi fikirdir, amma Sarkisyan fərqli bir şey dedi ki, bəs atəşkəs qorunmalıdır, uzun müddətdə olmalıdır, garantiya altına alınmalıdır. Yəni, görürsünüz, tərəflərin mövqeyi 180 dərəcə bir-birindən fərqlənir. Bəs Sankt-Peterburq görüşü bu 180 dərəcə fərqi ortadan qaldırmadı. Görüşdən öncə Prezident İlham Əliyev belə bir bəyanat səsləndirmişdi ki, mənasız görüşlərə vaxtımız yoxdur. Daha 20 il mənasız görüşlər aparmayacaq. Ancaq Sankt-Peterburq görüşünün nəticələrinin belə olduğuna görə bunu da bir mənasız görüş adlandırmaq olar. Bəlkə Novruz Məmmədovun bəyanatı bu, belə deyək, bu görüşün bir qədər mənaya mindirmək məqsədi daşıyırdı. Ola bilərmi İlham bəy? Bilirsiniz, yəni həqiqətən bu 94-cü ildən bu yana aparılan danışıqlar atəşkəsdən bu yana heç bir nəticəyə gətirib çıxartmayıb. Nə torpaqlarımız azad olunub, nə də Dağlıq Qarabağ geri qaytara bilmişik. Bu mənada mən prezidentlə razıyam. Yəni, imitasiya xatirinə aparılan danışıqlar idi. Amma mən Viyana və Sankt-Peterburq görüşünün də faktiki imitasiyanın tərkib hissəsi sayıram. Amma bir məsələni də nəzərə almaq ki, Azərbaycan bu danışıqda iştirak etməyə məcburdur. Əgər Azərbaycan prezidenti desə ki, biz danışıqlardan imtina edirik, bu o deməkdir ki, Azərbaycan avtomatik müharibəyə başlayır. Biz də bilirik ki, yəni əlbəttə biz istənilən halında yəni güc yolundan istifadə edə bilərik, bu bizim hüququmuz, amma bu o qədər də asan məsələ deyil. Yəni apreldə də biz bunu gördük. Bizə 4 gündən çox savaşa imkan vermədi. Ha bu ki cəmiyyətin gözləntisi oydu ki, ordumuz irəli gedib torpaqların əksər hissəsini azad edəcək. Hətta Əli Həsənov da etiraf etməyə məcburiyyətində qaldı ki, prezident administrasiyasının rəsmisi ki, bəs əslində bizə təzyiq oldu. Təzyiq də deyəndə əslində nə Amerikanın bizə təzyiq etmək imkanları var, çox uzaqdadır, nə də Fransanın. Təzyiq edən əsas dövlət Rusiyadır. Belə atəşkəsin, aprel atəşkəsin memarı da Rusiya prezidenti Putindir. İndi Putin əsas vasitəçiyə çevrilir danışıqlardır. Sankt-Peterburq görüşünü o təşkil etdi. Əgər Azərbaycan danışıqları dayandırıb, dərhal müharibə variantına keçsə, Putin siyasi simasını itirə bilər. Ona görə Putin Azərbaycana çox təzyiqlər edəcək ki, və edir də, ki, Azərbaycan müharibəyə başlamaz. Yəni, bu təzyiqi biz haradasa nəzərə almalıyıq, belə bir təzyiq var. Ona görə düzdür, İlham Əliyev deyir ki, danışıqlar nəticəsiz qalır, imitasiyadır, amma danışıqlardan imtina edə bilmir. Və məcbur. Amma necə ola bilir ki, Serj Sarkisyan bunu dilinə gətirib bəyanat şəklində deyə bilir ki, danışıqlar masasında olmayacaq. Amma İlham Əliyev bunu deyə bilmir. Amma Sarkisyan deyir, amma sonra zidd olaraq gedirəmmi danışıqlara? Yəni onu da Sarkisyandan soruşurdular ki, sən bir ay bundan qabaq deyirdin ki, danışıqlara getməyəcəm, bir ay sonra özün razılıq verdi. Onun pozisiyası lap pis istiqamətə yönəlir. Amma İlham Əliyev biraz manevr imkanları var deyə deyir ki, bizim tələbimiz budur, tələb yerinə yetirmir, amma biz danışıqlardan da hələ ki, imtina etmirik. Və o zaman Sarkisyan əslində niyə bu sözü demişdi? Fikir verin. Sarkisyan deyəndən sonra ki, Ermənistan danışıqlarda iştirak etməyəcək, sabahsı Ağdam və Ağcabədi istiqamətində belə deyək, kütləvi atəşkəsin pozulması halları oldu. Bizim kəndləri bombardman altına tutdular. Bir neçə gün bu davam etdi. Demək ki, Sarkisyan bu bombardmanları həyata keçirib, sonradan danışıqlara qatılmaq üçün belə bir fikir var. Çünki niyə Ermənistan cəmiyyətində o tənqid olunurdu ki, yüksəklikləri əldən verdim, nəsə eləmək lazım. O da nəsə eləməyi Ağdam və Ağcabədi istiqamətində bizim mülki insanları hədəf götürməkdə görür. Yaxşı qurtardıq ki, dağıntı olsa da böyük itkilərimiz olmadı. Amma danışıqlara qatılmaq məcburiyyətində. Çünki Rusiyanın nökəridir bu ölkə. Ona görə məcburdur. Amma İlham Əliyev yəni bu cür demir ki, danışıqlardan imtina edirik, sabah başqa varianta keçirik. Danışıqlardan narazı qaldığı mənim üçün şübhəsizdir İlham Əliyev. Yəni heç kim biz tərəfdən razı qalmaz. Amma danışıqlardan imtina edə bilmir. Çünki qarşısında Rusiyanı görə bilər. İlham bəy, Rusiyanın əsas vasitəçi missiyasını öz üzərinə götürməsi Azərbaycan üçün bir təhlükə yaratmırmı? Təşəkkür edəm. Bu sual da bugün ən çox müzakirə olunan suallardan biridir. Həqiqətən, yəni Rusiyanın tək başına vasitəsi Azərbaycan mən də belə fikirləşmişəm, yaxşı işinə vəd etmir. Rusiya Ermənistanın strateji müttəfiqidir, orada hərbi bazaları var və Rusiya Dağlıq Qarabağ münaqişəsinin ədalətli əlində maraqlı deyil. Dağlıq Qarabağ münaqişəsi ədalətli həll olunsa, bu o deməkdir ki... Həm də bu münaqişənin həm də memarıdır, bünövrəsini boyandır. Tamamilə doğrudur. Yəni 80-ci illəri xatırlasaq, 87-ci ildə məhz keçmiş SSR-dəki olan mərkəzlərin təhriki ilə bu baş verdi.
Qarbaçov özü də faktı ki, Nazri ilə oynuyordu separatçıların. Belə erməni separatçıları da bütün silahı necə əldə etdilər? Keçmiş Sovet bazaları və sonra Rusiya bazalarından onda bütün silahları əldə etdilər. Çox asanlıqla. Bu münaqişə Abxaziya, Cənubi Osetiya, Dnestr və Donbas münaqişəsi kimi Rusiya lazımdır. Bu münaqişələr vasitəsilə parçalı hökmsür siyasətini yürüdür. Əgər Dağlıq Qarabağ münaqişəsi ədalətli həll olunsa, bu nə deməkdir? Bu deməkdir, Ermənistan, Azərbaycan və Türkiyə ilə normal münasibətlər olacaq, kommunikasiya xətləri açılacaq və sonda Ermənistan da Rusiya hərbi bazanın varlığı sual altına qoyula bilər. Ona görə də Rusiya Cənubi Qafqazdakı son forpostu olan Ermənistanı itirməmək üçün Dağlıq Qarabağ münaqişəsinin ədalətli həllində marağı deyil. Onun əsas marağı ki, atəşkəs qorunsun, indiki vəziyyət davam etsin və bu vəziyyətə o Ermənistanı əlində saxlaya bilər, həm də Azərbaycanı. Amma məsələ burasında da problemi digər tərəfi ondan ibarətdir ki, Azərbaycan yəni Rusiya ilə əməkdaşlıq edir. Rusiya çox təxribatçı gücə malikdir, imkanlara malikdir. Biz bunu Gürcüstanda da gördük, Ukraynada da gördük. Azərbaycan hakimiyyəti istəmir münasibətləri körləsin, açıq demək lazımdır Rusiya hakimiyyətinə. Ona görə bir oyun gedir. Biz hamımız bilirik ki, Azərbaycan hakimiyyəti də bilir ki, Rusiya istənilən halda Ermənistanı müdafiə edəcək, amma istənilən halda açıqlamalarında deyirlər ki, Rusiya bizim strateji tərəfdaşımızdır, vasitəçiliyini qəbul edirik, Rusiyadan biz silah sursat da alırıq. Yəni, hakimiyyət yəni, başa düşə-düşə bu oyuna gedir. O məşhur serialda olduğu kimi mehriban düşmənlər. Yəni, bu tip münasibətlərimiz var bizim Rusiya ilə. Və bunun sonu nə ilə nəticələnə bilər? Bir qədər təhlükəli deyilmi? Bəli, bəli, təhlükəlidir. Çünki sonu, onsuz da Rusiya münaqişənin həllində müsbət vasitəçi olmayacaq, bu mənim üçün aydındır. Sonu belə ola bilər ki, Azərbaycan danışıqlarda iştirak etməklə paralel olaraq apreldəki taktikanı yenidən təkrarlaya bilər. Yəni, istənilən halda işğalçı bizim təzyiqimizi hiss etməlidir. Mən bunu 10 il öncə də deyirdim, 20 il öncə də deyirdim. Ermənistanda bu konfransda iştirak edəndə onların prezidenti keçmiş və indiki prezidentlər müsahibə alanda da bilirdim ki, onlar da anlayırdı. Yəni, biz onlara təzyiq etmədən onlar bizim torpaqlara asanlıqla təhvil verməyəcəklər. Ona görə danışıqlarla bərabər biz daim işğalçını təzyiq altında saxlamalıyıq, ordumuzu gücləndirməliyik, yeni növ silahları almaqda davam etməliyik, bu siyasət davam etməlidir. Rusiya gəlib əlbəttə təzyiq edəcək bizə, biz ən hansı bir güc yoluna başvursaq, amma apreldə bunu etdik. Deməli, yenə də edə bilərik. 2016-cı il ümumiyyətlə Dağlıq Qarabağ məsələsini daha çox önə çıxardıb. Çünki artıq bir çox hegemon ölkələr, güclü ölkələr bu münaqişənin həlli ilə maraqlanırlar, ən azından belə görünür. Söhbət John Kerry'nin hər iki ölkə ilə tez-tez təmasda olması, hər iki ölkənin prezidenti ilə və yaxud da ki, Almaniya kanslerinin hər iki ölkə prezidentini ayrı-ayrılıqda Almaniyaya dəvət etməsi və orada açıq bəyanatlar səsləndirməsi və Rusiyanın bu misiyanı öz üzərinə götürməsi. Belə çıxır ki, Dağlıq Qarabağ artıq hamının diqqət mərkəzindədir. Bu il nə ilə nəticələnə bilər Dağlıq Qarabağ üçün? Bu nəhayət yaxın vaxtlarda biz bunun həllini görə biləcəyikmi? Biz bu il niyə Dağlıq Qarabağ diqqət mərkəzinə keçdi? Aprel döyüşləri. Aprel döyüşləri olmasa da Dağlıq Qarabağdan kimsə danışmayacaqdı beynəlxalq aləmdə. Aprel döyüşləri baş verdi, diqqət bura yönəldi. Qərbdə və Rusiyada düşündülər ki, Ukrayna və Suriyadan sonra böyük bir bölgədə yeni bir problem cücərə bilər. Yeri gəmişin, aprel hadisələri də adi bir vaxtı təsadüf etmirdi. Nüvə təhlükəsli samit ərəfəsində idi və hər iki ölkənin prezidenti ABŞ-da idi. Bəli, bəli. Və əvvəlcə Rusiya vasitəçi təşəbbüslərini ortaya atdı. Lavrov zəng etdi Xarici İşlər Naziri. Bura gəldi Rusiyanın baş naziri Dmitri Medvedev Ermənistana getdi, Azərbaycana gəldi və qərb biraz ləngirdi. Daha sonra sizin də dediyiniz kimi Amerika dövlət katibi John Kerry-nin zəngləri oldu, görüşlər oldu. Amma çox təəssüf edirəm ki, qərb məsələdə bir qədər arxa planda qalıb özü. Yəni Rusiyanın tək başına vasitəsini seyr edirlər. Elə götürün Almaniya kansleri Merkel. Almaniya hazırda ATƏT-in sədridir. Və Ermənistan və Azərbaycan dövlət başçılarını Berlinə dəvət etdi. Amma Merkel nə dedi Berlində İlham Əliyevlə birgə mətbuat konfransında? Dağlıq Qarabağ haqqında danışanda dedi, münaqişənin həllinin açarı Rusiyadadır. Əgər qərb ölkələrindən birinin lideri belə deyirsə, faktiki o deməkdir ki, biz arxa plandayıq, o Rusiya bu münaqişənin həllində vasitəçi olsun. Ya belə olan halda Azərbaycan manevr imkanları da daralır. Amma bu həm də Rusiyanı bir hədəfə gətirməkdir, hədəf göstərmək kimi də qəbul oluna bilər bu bəyanat. Mən başqa cür oxudum. Mən belə oxudum ki, yəni bu Almaniya kimi dövlət, Avropa Birliyinin aparıcı dövləti bu məsələdə aktiv rol oynamaq istəmir. Halbuki Almaniya Xarici İşlər Naziri Steinmeier aprel döyüşlərindən dərhal sonra dedi ki, bizim səhv etməyimiz 7 maddəlik bir təşkilat paketimiz var. O nə paketdir, indiyənə kimi bəlli deyil.
özləri sanki arxa plana özlərini atdılar. Rusiya ön planda oldu və indi çox təəssüf ki, Rusiya yeni, bir müddət yenidən ön planda oldu. Və mən deyim sizə, danışıqların mən bu ilin sonuna qədər danışıqlarda mən ciddi bir nəticə gözləmirəm. Çünki heç kim Ermənistana təzyiq etmək istəmir. Ermənistan öz başına bizim torpaqları azad edən deyil. Dağlıq Qarabağ münaqişəsi ilə yanaşı ermənilərin belə deyək, məsələsi də diqqət mərkəzindədir. Paralel gedir bütün məsələlər. Bilirsiniz ki, Almaniya Bundestagında qondarma erməni soyqırımı tanındı və indi də Roma papasının ötən gün Ermənistanda verdiyi bəyanatlar səsə küyə səbəb olub. Bunlar bir təsadüfdürmü, Elxan bəy? Bunları mən də təsadüf saymıram. Burada artıq Azərbaycandan çox Türkiyənin cəzalandırmağı var. Yəni, Avropa İttifaqı ilə Türkiyə arasında münasibətlər gərgindir. Almaniya qəfildən, yəni durduğu yerdə, halbuki dırnağası soyqırımın yübüleyi 100 illik keçən il keçirmiş, istəsə də keçən məsələni aktuallaşdıra bilərdi. Amma üstündən bir il keçib, yəni qəfildən bu məsələni gündəmə gətirilər, Türkiyəni cəzalandırmaq üçün dırnağası soyqırımı tanıyırlar. Üstə gəldə Roma papasının indi Ermənistana səfəri başlayıb. Düzdür, sensasiya ki, bizim saytlarda da xəbər gedirdi, güya soyqırım ifadəsi işlədi. Vatikan bu soyqırım ifadəsini dırnağası ifadəsi çoxdan işlədi. Vatikan bu soyqırımı, dırnağa soyqırımı hətta tanıyıb da. Yəni, burada sensasiya yaratmağı da mən düzgün hesab etmirəm. Vatikanın çoxdanlar dırnağası erməni soyqırımına rəğbəti var. Amma səhv etmirəmsə, Roma papasının ilin sonuna qədər Gürcüstan və Azərbaycana da səfərləri reallaşdırılacaq. Bu mənada bir qədər balansı qorumağa çalışır. Amma sizin də qeyd etdiyiniz kimi, Almaniya parlamentinin dırnağası soyqırım qətnaməsinin qəbulu, üstə gəldə Roma papasının Ermənistana səfəri və dırnağası soyqırım ifadəsini işlətməsi əslində Türkiyə əleyhinədir, Azərbaycan əleyhinədir, düşünmürəm olsun. Çünki Azərbaycan məsələsində indi sözdə də olsa Qərbdən müəyyən qədər biz mənəvi dəstək alırıq. Çünki həmin Almaniya parlamenti Dağlıq Qarabağla bağlı çox ədalətli qətnamələr də qəbul olunub. Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən NATO parlament assambleyası özü Azərbaycanla bağlı çox ədalətli qətnamələr, Avropa parlamenti oxşar qətnamələr qəbul edib. Yəni Türkiyə ilə Azərbaycana ayrılır. Türkiyəni cəzalandırırlarsa, Azərbaycanla belə bir dərdləri yoxdur. Amma dolayısıyla Azərbaycana toxunur, çünki ötən gün elə Roma papası çıxışında Dağlıq Qarabağ münaqişəsinə də toxunub və eyni zamanda erməni, türk və Dağlıq Qarabağ münaqişəsinin həlli üçün dua etdiyini yazırlar mediada. Bunun bir ucu da Azərbaycana toxunur. Çünki məhz bilirlər ki, Türkiyə Azərbaycanın tərəfdaş ölkəsidir, ən yaxın müttəfiqidir və burada onları belə deyə, cəzalandırmaq istəyirlərsə, o tərəfdən də eyni zamanda Dağlıq Qarabağ münaqişəsində də bir qədər obyektivlikdən çıxırlar. Ən azı belə görürüz. Bilirsiniz, Roma papası Azərbaycana da gələcək, yəqin ki, eyni duanı Bakıda da edəcək. O ki, qaldı Türkiyə-Azərbaycan, əlbəttə Türkiyə-Azərbaycan strateji müttəfiqdir. Türkiyəyə dəyən ziyan bizə ziyandır, Azərbaycana dəyən ziyan Türkiyəyə ziyandır. Amma burada bir məsələ var. Yəni, indi Rusiyanı götürün. Rusiya-Türkiyə münasibətləri indi gərgindir. Rusiya özü Türkiyə əleyhinə bu saat təbliğat aparır. PKK-ya silahlar gedir Rusiyadan. Biz bu siyasəti qəbul etmirik, amma biz Rusiyayla tərəfdaşlığımızı da məcburuq davam etdirməyə. Yəni, Rusiya da anlayır ki, Azərbaycan Türkiyə ilə strateji müttəfiqdən qopan deyil. Məsələn, dünən elə yenə də bizim Müdafiə Naziri Zakir Həsənov da təkrarladı ki, Türkiyə ilə strateji əməkdaşlığı, hərbi əməkdaşlığı, hərbi təlimlər davam edəcək. Baxmayan ki, bu Rusiyada kimlərəsə xoşuna gəlmir. Çünki bizim də xoşumuza gəlmir ki, Rusiya Ermənistanla bir hərbi təlimlər keçir. Bəli, Türkiyə-Azərbaycan strateji müttəfiqdir. Hər iki dövlətdən birinə dəyən ziyan, o birisinə də deyil. Amma müəyyən xarici siyasətdə manevr imkanları da var. Azərbaycan da bu manevr imkanlarını istifadə etməyə çalışır. Çünki belə çıxacaqdır ki, əgər Rusiya Türkiyəni cəzalandırırsa, Azərbaycan da Rusiya ilə münasibətləri biraz soyutsun. Amma bu bizim üçün müəyyən problemlər yarada bilər və bunu Ankarada da əslində başa düşülür. Bax, fikir verin, Türkiyənin İsrail ilə münasibətləri pozulmuşdu. Bu da Azərbaycana mənfi təsir edirdi. Çünki Türkiyə strateji müttəfiqimiz İsrail strateji tərəfdaşımız. İsrailə də silah satırıq, öz istəmi neft satırıq Türkiyə kimi. Türkiyədən aldığımız kimi İsraildən də çox modern silahlar alır. Amma indi artıq bu günlərdə münasibətlər normallaşıb, ya bugün ya sabah iki dövlət arasında artıq normallaşma ilə bağlı bir sənəd imzalanacaq. Eyni sənədimiz Rusiya və Türkiyə ilə də imzalanmasını istəyirik. Artıq Türkiyədə bununla bağlı yol xəritəsi də hazırdır, 9 maddəli. Yəni bəli, yəni Türkiyəyə qarşı olan hücumlar bizim mövqelərə təsir edir. Amma bu o demək deyil ki, yəni Türkiyə ilə hansısa dövlətin münasibətlərində problem varsa, bu avtomatik həmin dövlətin və ya həmin təşkilatın Azərbaycanla da münasibətlərinə inkişaf olunur. Çünki nə qədər strateji müttəfiq olsa da müəyyən milli və təhlükəsiz maraqlarımız da var. Mən onu deməyə çalışırdım ki, Elxan bəy, yəni mediaya istinad eləyərək mən bunu
deyirəm, o Roma papasından gedir söhbət. Çıxışında erməni, türk və Dağlıq Qarabağ kəlməsini işlədib. Yəni sanki Dağlıq Qarabağ məsələsində bir türk-erməni münaqişəsini məsələsi ortamına gətirib çıxartmağa çalışıb. Yəni türk dedikdə daha çox Türkiyə nəzərdə tutur. Avropalılar bunu yaxşı bilirsiniz, çünki Azərbaycan hələ də yəni özünü türk dövləti kimi tanıtmayıb. Bilirsiniz bu mənaya xatırladır. Vaxtilə Sovet illərində Ermənilər bizə Azərbaycanlı deməzdilər, bizə də türk deyirdilər. Hətta bəli. Biz uşaq olanda biz özümüz də biraz fikrə gedirdik ki, niyə bizə türk deyirdilər? Bəli, bəli. Çünki o vaxt Sovet dövlətidir, qılıncını qabağı da kəsirdi, arxası da. Amma elə ən düzünü elə ermənilər deyirmiş. Yəni biz həqiqətən də bizim Azərbaycanda düzdür, talışlar da yaşayır, ləzgilər də yaşayır. Amma Az saylı millətlər, onlar da bizim qardaşlarımız və Dağlıq Qarabağ münaqişəsinin əlində onların da səyləri var. Bəli, bəli. Çoxluq, onlar da bu millətlər də qurban veriblər. Amma etnos millət kimi türk millətidir, yəni Azərbaycanda. Yəni ola bilsin, harca Roma papasının düşüncəsində bu da olub ki, yəni necə ki ermənilər azərbaycanlıları türk kimi qəbul edirlər, ola bilsin o da oxşar ifadə səslənir. Mənim üçün indi maraqlı olacaq ki, Roma papası o duaları Bakıda necə edəcək, necə təkrarlayacaq, oxşar mı dualar deyəcək, yoxsa Ermənistanda ermənilərə xoş gələn sözlər deyil və yaxud Azərbaycanda azərbaycanlılara xoş gələn sözlər deyil. Çünki Azərbaycanla son illər Vatikanın çox sıx münasibətləri qurulub. Heydər Əliyev fondu müəyyən orada muzeylərin bərpasında iştirak edir. Əslində Azərbaycana Vatikan rəhbərliyi müəyyən simpatiyası var. Və bu ildə dövlət başçısı multikulturalizm ilə elan edib Azərbaycanda, yəni Roma papasının Azərbaycana səfəri bu siyasətin də bir tərkib hissəsi olacaq. Gözləyək görək, yəni Roma papası Bakıya gəlsin və o açıqlama verdikdən sonra sizinlə bir daha görüşərək, müqayisə apararaq görə Ermənistandakı, Azərbaycandakı verdiyi açıqlamalar arasında nə qədər üstün cəhətlər var, nə qədər fərqlər var. Maraqlı olur sözsüz ki, İlxan bəy və ümid edək ki, gələcək Azərbaycana və həmin bəyanatı biz burada sizinlə müzakirə edə biləcək. İlxan bəy, mənim demək istədiyim, yəni birinci suala qayıdıram, ermənilər məsələsində, Dağlıq Qarabağ məsələsi ilə eyni vaxtda dünya tərəfindən diqqət mərkəzinə gətirilməsi ermənilərin, dünyanın ermənilərin yanında olduğunu göstərmək məqsədi daşımırmı? Bir, həm də dini baxımdan. Əlbəttə, biz istəyərdik ki, indiki həssas məqamda böyük dövlətlər də Ermənistanla münasibətlərdə bu məsələni nəzərə altına tutur. Ermənistan işğalçı dövlətdir. Bəli. Ermənistana təzyiq etsinlər ki, Qarabağ ətrafındakı rayonlar boşalır. Heç bu istiqamətə heç bir iş getmir. Əksinə sizin də doğru qeyd etdiyiniz kimi Almanya parlamenti onları cəsarətləndirir, Roma papası səfəri ilə cəsarətləndirir və Ermənistan nə marağı var ki, bu cür münasibəti gördükdən sonra Azərbaycan torpaqlarını işğaldan azad etdi. Demək ki, bütün açarlar bizim öz əlimizdədir. Bəli, Rusiyadan təzyiq var, böyük dövlətlər bizə də müəyyən təsirləri var, amma yəni biz özümüz güclü olandan sonra, ordumuz güclü olandan sonra biz müəyyən məsələlər, riskləri də göz önünə alaraq o güc vasitəsindən istifadə etməliyik. Yəni, başqa mən alternativ görmürəm. Doğrusu, yəni mən bu prosesi bu 80-ci illərdən izləyən bir şəxs kimi deyim ki, yəni danışıqlarda biz uğur əldə etməyəcəyik. Ancaq güc yolu ilə ki, bu Ermənistan hakimiyyətinin özünə də sizə deyim lazımdır. Çünki Ermənistan hakimiyyəti də təzyiq görməlidir ki, cəmiyyətinə başa salsın ki, Azərbaycanla kompromisə getməlidir. Onda bəlkə erməni cəmiyyətdə bunu başa düşər. Çünki aprel döyüşləri də bunu göstərdi. Ermənistan cəmiyyətində müəyyən səslər eşidildi ki, bəlkə biz torpaqları boşaldaq, bəlkə başqa yollar da var. Demək ki, bu güc yolunun müəyyən müsbət effektləri də var. Amma yenə də təkrar edəm, riskləri də az deyil. İlxan bəy, məhz Sankt-Peterburq danışıqlarından sonra Serj Sarkisyanın Azərbaycanın işğal altında olan ərazilərinə və xüsusilə Dağlıq Qarabağ deyil, Dağlıq Qarabağ ətrafındakı 7 rayondan ikisinə səfər etməsi, Füzuli və Cəbrailə səhv etmirəmsə və eyni, belə deyək, Azərbaycanda da buna qarşılıqlı olaraq Silahlı Qüvvələr Günü ərəfəsində Prezident İlham Əliyevin Azərbaycanın ordusunun gücü və eyni zamanda Müdafiə Nazirinin Azərbaycan ordusunun gücü barəsində verdiyi bəyanatlar bir-birinə, belə deyək, güc nümayişi deyilmi? Bəyanat bir yana qalsın. Sankt-Peterburq görüşündən bir gün əvvəl Azərbaycan ordusu hərbi təlimlərə başladı. 19-unda və 26-sına kimi davam etdi. Bunun özü ondan xəbər verdi ki, əslində Azərbaycan hakimiyyəti Rusiyada mesaj yollurdu ki, əgər danışıqlarda yenə də real nəticə olmazsa, biz ordumuzu gücləndirməyə də davam edirik. Bu, Rusiyaya da, həm də Ermənistana, həm də Rusiyaya bir mesaj idi. Və üstündən danışıqlardan sabahsı Serj Sarkisyan, sizin də qeyd etdiyiniz kimi, işğal altındakı torpaqlara səfər edir. Bu da təxribatdır. Bu, bilirsiniz nəyə bənziyir? Prezidentlərin Paris görüşü olmuşdu bir neçə il öncə. Bəli.
Paris görüşündə də müəyyən məsələlər sanki ortaq məxrəcə gəlmişdir bəzi detallarda. Optimist açıqlamalar var idi. Amma geri qayıtdıqdan sonra prezidentlərlə baş verdi. Ermənistan ordusu işğal altındakı torpaqlarda hərbi təlimlərə başladı və Azərbaycan ordusu onların bir helikopterini vurmaq məcburiyyətində qaldı. Bununla da Paris görüşünün üstündən xətt çəkildi. Və indi də Sankt-Peterburq görüşündən əvvəl Azərbaycan ordusunun təlimlərə başlaması və daha sonra Sarkisyanın belə bir təxribat törətməsi işğal altındakı torpaqlara getməli. Bunun özü də bir daha göstərir ki, Sankt-Peterburq danışıqlarından nəticə çıxmır. Təşəkkürümü edirəm Elxan bəy. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün aktual verilişinin bugünkü qonağı siyasi şərhçi Elxan Şahinoğlu idi. Biz Sankt-Peterburq görüşü və bu görüşdən sonrakı hər üç ölkənin rəsmilərinin verdiyi bəyanatları müzakirə edirdik. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.